İmam Sadık buyurup, İsrailoğullarının əzabı uzun sürdükdə, onlar 40 gün ahnalə edib ağladılar. Allah Teala Musa ilə Haruna vəh göndərdi ki, onları Fironun əlindən xilas eləsinlər. Beləcə, onların əzabı 170 il azaldı. İmam daha sonra buyurub, əgər siz də belə eləsəz, Allah bizi qurtuluşa qovuşdurar. Lakin əgər elə eləməsəz, o sonuna kim uzanacaq? Həzrət Peyğəmbərdən, İmam Əlidən və İmam Sadiqdən belə buyurmaları nəql edilib. Allah dərgahına edilən heç bir dua Məhəmmədə və onun əhli beytinə salavat göndərilməyincə göyə qalxmır. Çox xahiş edirəm ki, İmam Əleyhissalamın gəlişinin tezləşməsi üçün elədiyimiz təklifi münasib bildiyimiz hər yolla yayaq və halqalar şəklində genişləndirək. Hər kəs ən azı özündən başlamaqla bir neçə nəfər yaxınını, dost və ya tanışını bu müqəddəs işə dəvət eləyə bilər. Həmin adamlar da öz növbəsində onun öz yaxınlarına, dost və tanışlarına təklif eləyə bilərlər. Beləcə, biz qeyd edilən məqsədi təmin eləmək üçün gün ərzində 1000 və 10 minlərlə, ay ərzində isə 100 min və milyonlarla salavat və duanın aləmi, ailələrimizi, həyatımızı, yaşadığımız cəmiyyəti və dünyanı işıqlandırmasına və nurlandırmasına nail ola bilərik. Gəlin məscidlərimizdə də ucadan və birlikdə dediyimiz salavatın ardınca və acil fərəcahum bi həqqi Zeynəb sözünü bir adət və mədəniyyət şəklinə salaq. Allahı haqqına and verdiyimiz Həzrət Zeynəb kimdir? Onun adını Allahın əmri ilə Peyğəmbər şəxsən özü qoyub, atasının bəzəyi və ona Şərikətül Hüseyn, yəni Hüseynin şəriki deyib. Həzrət Peyğəmbərin nəvəsi, Həzrət Əlinin və Fatimənin qızı, İmam Həsənin, İmam Hüseynin və Həzrət Abbasın bacısı, Kərbəlanın canlı şahidi, müsibətlər anası, alim, abid, arif, zahid və dövrünün imamının bibi, mənə gecə namazında dua et dediyi uca mərtəbəli o böyük qadın. Zamanın və zalımların zülm və zülmət yükü altında inləyən 21-ci əsrin Əhl-i Beyt ailəsi hər gün zamanın sahibinə minlərlə şikayət, dəvət mesajı və məktubu ünvanlayıb, onu pərdəni kənara çəkərək qaranlıqları işıqlandırmağa səsləyir. Andaman eləyirlər və onu inandırmağa çalışırlar ki, dünya başsız qalıb. Onun tez gəlməsini gözləyirlər ki, ona beyyət eləsinlər. Canlarını və mallarını onun ixtiyarında qoysunlar. Zamanın sahibi onların doğru deyib demədiklərini özlərini aydınlaşdırmaq üçün öz nümayəndəsi Şeyx Müfidi bir məktubla onların yanına göndərir. Yazır ki, mənim gəlişimin və görüşümüzün baş tutmasını istəyirsinizsə, çox dua edin. Bu sizin qurtuluşunuz olacaq. Bugün Şeyx Müfid yoxdur. Lakin o məktub aramızda hələ də cavab gözləyir. Bu dünya imamımız üçün 1400 ildir ki Kərbəladır. Onun üçün hər gün Aşuradır. O da İmam Hüseyn kimi bizi səsləyir. Mənim gəlişim üçün dua edən kimsə tapılmazmı?